Salam, hörmətli tamaşaçılar. Elm və innovasiya proqramının bu dəfəki mövzusu coğrafiya elmi sahəsində son zamanlar əldə olunmuş nailiyyətlər və qarşıda duran prioritet vəzifələrə həsr olunmuşdur. Studiyamızın qonağı Azərbaycan Milli Elmlər Akademiyasının coğrafiya institutunun direktoru akademik Ramiz Məmmədovdur. Ramiz bəy, xoş gəlmisiniz. İlk sualım ondan ibarətdir ki, bu Azərbaycan coğrafiyası 3 ciltliyi nədən bəhs edir, hansı məsələləri demək əhatə eləyir? Bu barədə, o kitablar barəsində məlumat versəniz, yaxşı olar. Təşəkkür eləyirəm. Bu kitabın qayəsini əgər mən bir cümlə desəm, deyərəm ki, bu kitabın qayəsi Azərbaycandır. Yəni, qoy hər bir oxucu bu kitabı oxusun, o bilsin ki, necə zəngin ölkədə yaşayır, onun potensial imkanları nədir, biz onlardan hələ qabaqda nə gözləyirik, nəyi istifadə edə bilərik, nəyi istifadə eləmişik, amma bunların hamısı bir səmərəllik, o 21-ci əsrin gündəliyi deyirlər, davamlı inkişaf prinsipində həyata keçirmək üçün. Qaldı kitabın 3 ciltliyi olmasının səbəbi, ümumiyyətcə, Azərbaycanın coğrafiyasının bölünməsinin bir prinsipi var. Məsələ, Azərbaycan təbii vilayətlərə bölünür, iqtisadi rayonlara bölünür, inzibati rayonlara bölünür. Bax, bu prinsip gözlənilibdir. Özdə sizə deyim ki, həmin bu bölünmə həm idarə etmədə, həm planlaşdırmada istifadə olunan bir anlayışdır. Biz də bu prinsip əsas götürmüşük. Yəni, əvvəli bütün Azərbaycan haqqında, sonra onun ayrıca bir coğrafi bölgəsi haqqında, sonra iqtisadi rayonu haqqında, sonra siz istəyirsiniz, cəlab konkret bir inzibati rayonu haqqında. Və gələcəkdə hətta biz bunları bələdiyyələr səviyyəsinə qədər getmək istəyirik ki, məsələ, bir iş adamı istəyir ki, tutaq ki, Quba rayonuna maraqlanır, o kitabı oxusun, orada baxsın ki, o nəyə sərmayə qoya bilər, oradan həm iş yerlərinin açılması, həm fayda götürülməsi üçün hansı imkanlar var, o kitabdan belə məlumatları əldə edə bilsinlər. Coğrafiya İnstitutunun yaşı 70-dən çoxdur. Yəni, bu institutda çox görkəmli alimlər fəaliyyət göstəriblər, bizim hörmətli, görkəmli akademiklər orada elmi məktəb yaradıblar. Və bugün Azərbaycan coğrafiya elminin, o elmin nailiyyətləri barəsində bir qısa məlumat versəniz, yaxşı olar. Mən SSR məkanındakı müxtəlif beynəlxalq konferanslarda, görüşlərdə oluram. İnanın ki, hər yerdə bizim, bax, rəhmətli Şıxlinskini, Həsən müəllimi, Budaq müəllimi, Müseyib müəllimi bir karifey kimi yada salırlar ki, bax, sizin belə alimləriniz olmuşdur. Hətta rəhmətli Ənvər Mamayev Şıxlinskini o zaman Sovet iqlimşünaslığının atası adlandırırdılar. Elə onun konkret bir bariz nəticəsi kimi deyim, bugünkü hava proqnozu ki, verirlər, özdə bilirsiniz ki, 90-95% dəqiqliklə bu nəyəl olur. Elə o zaman Mədədzadə, Şıxlinski, bir də Eyvovun birgə tərtib elədiyi sinoptik xəritələr əsasında olub və onda da bu işə görə dövlət mükafatı alıblar. Biz üçüncü dövlət mükafatıyıq. Birinci, yəni, bəyəq adını saydığımdır, sonra Həsən müəllimin, Ələşrəf müəllim, Naib müəllim, professorlar, bir də Həsən Əliyev. Bunlar dövlət mükafatı alıblar, üçüncü isə bizik. Belə başa düşürəm ki, bu təkcə bizim institutlar, bizim qrupa yox, bütün Azərbaycan elminə olan bir hörmətdir, qiymətdir və eyni zamanda mən fikirləşirəm ki, bu bir avansdır. Ona niyə deyirəm belə? Ona görə ki, şükür Allah, bizim ölkədə bu saat elmin, təhsilin inkişaf eləməsinə hər cür şərait yaradılıb. Yəni, biz artıq prezidentin çağırışlarına cavab verməyə imkanlarımız var. Buna görə də işləməliyik. Ramazan, bilirsiniz ki, Azərbaycan Respublikası artıq 25 ildir, müstəqildir. Və Sovetlər vaxtı təbiidir ki, başqa prioritetlər var idi. Və coğrafiyanın özü iki istiqamətdə inkişaf edir. Biri təbiətin coğrafiyasının tədqiqatını aparır. Digər tərəfdən o torpağın üzərində insanların fəaliyyətinin coğrafiyasıdır. İndi o fəaliyyət də təbii ki, çox müxtəlifdir.
Digər tərəfdən dünyada gedən son zamanlar proseslər, yəni həm iqtisadi proseslərdir, eyni zamanda da təbiətdə gedən proseslər, iqlimin dəyişməsidir, müxtəlif belə deyək ki, kataklizmlər meydana çıxmasıdır. Ona görə də coğrafiya alimlərinin qarşısında da düşünürəm ki, çox böyük problemlər dayanır və o problemlərinin demək ki, tədqiq istiqamətində siz öz fəaliyyətinizi qurursunuz. Bu barədə tamaşaçılarımıza məlumat versəniz, demək ki, məqsədə uyğun olar. Demək, o birinci xatırlatdınız, Rasim müəllimim. Həqiqətən də bəzən insanların yaddaşında qalıbdır coğrafiyanın ki, ancaq onun təsviri funksiyası vardır. Amma mən istəyirəm məlumat verim ki, bu funksiyasını coğrafiya 20-ci əsrin əvvəlində başa vurdu. Yəni, hansı ölkənin paytaxtı, hansı şəhərdir, yaxud hansı da yerləşib. Müasir coğrafiya demək, təbii proseslərin, həm birgə, həm ayrılıqda inkişaf qanunluqları, onun üzərində sosial-iqtisadi şərait, bunların birgə demək vəhdətini öyrənən bir elm olubdur. Lap qısaca desəm, bugünkü coğrafiyanın borcu yer səthinin hər kvadrat vahidini, yəni bu bir kvadrat metrdə ola bilər, kvadrat kilometrdə ola bilər, onu səmərəli öyrənib, ondan səmərəli istifadə eləməyin yollarını göstərməlidir. Bugün həyatın elə bir sahəsi yoxdur ki, coğrafi informasiyadan istifadə olunmasın. Bax, bu baxımdan da biz Azərbaycan təbiəti, onun inkişaf qanunları, onun üzərində olan sosial şərait, iqtisadi şərait, sənayenin yerləşdirilməsi, əhalinin məskunlaşması, orada demoqrafiyanın inkişafı, bax, bütün bu məsələlərin hamısı bizim institutun tədqiqat predmetləridir. Bunun da yəni miqyasları var. Və yaxud danışdığım kimi ola bilər ki, bunu ölkə miqyasında bir baxışda eləyirsən, amma bir bələdiyyə çərçivəsində yaxud da bir inzibati rayon çərçivəsində başqa prizmadan eləyirsən. Hər bir elmin bir fundamental tədqiqatlar istiqaməti olur, bir də tətbiqi tədqiqatlar istiqaməti. Ona görə də sizin rəhbərlik etdiyiniz kollektivdə bu fundamental nəzəri tədqiqatlar hansı istiqamətdə aparılır? Demək, nəzəri tədqiqatlar, bayaq dediyim kimi, inkişaf prinsiplərinin əsasları, yəni ümumi nəzəriyyələr, hansı ki, məsələn, geomorfoloji nəzəriyyə var, hidrogeoloji, hidroloji nəzəriyyələr var, bu ümumi prinsiplərdir. Amma konkret söhbət yəqin ki, tədqiqi maraqlandırır. Məsələ, bu ümumi nəzəriyyə əsasında ən çox tədbiqə gedən sahələrdən biri, məsələ, Azərbaycanda sürüşmə əraziləridir. Bu, konkret olaraq bizim institutun tədqiqatının əsas istiqamətindən, predmetlərindən biridir. 350-yə qədər biz Azərbaycanda sürüşmə arealları müəyyənləşdirmişik ki, özə dərəcəsinə görə. Eləsi var ki, artıq bugün müdaxilə eləyib, bir preventiv iş görmək lazımdır, eləsi var potensialdır. Bax, bir tərəfi bu. Digər tərəfi, məsələ, hidroloji tədqiqatlar, hansı ki, bilirsiniz, iqlim dəyişmələri ilə qədər və elə onsuz da Azərbaycanda çox da suyu olmayan bir ölkədir, bir qıtlıq hiss olunur, yəni bunlardan necə səmərəli istifadə edilməsi. Ən çox tədqiq elədiyimiz sahələrdən biri landşaft planlaşdırması deyilən belə bir anlayış var. Bu, Avropanın özü üçün də təzə bir istiqamətdir. Landşaft planlaşdırmasının mahiyyəti, məsələn, bir ərazi vahidinin bitki örtüyü, torpaq örtüyü, üstündə su şəraiti, üstündə əhalinin yerləşməsi, üstündə sənayenin yerləşməsi kompleks şəkildə bu ərazinin perspektiv inkişaf planlarını tərtib eləməkdir. Ki, məsələn, rayon icra başçısı bunun əsasında siz əgər gəlib orada bir layihə görmək istəyəndə ona baxacaq, deyəcək ki, bax, buna uyğundur ya yox. Yəni, davamlı inkişaf mı mənim uyğun gəlirsə, icazə verəcək, yoxsa yox. Yəni, bax, bu da tədbiqə gedən işlərdən biridir. Digər tərəfdən ilə bu istiqamətdə sual bundan ibarətdir ki, Azərbaycan Milli Elmlər Akademiyasının prioritetlərindən biri də dövlət siyasətində yaxından iştirak etməkdir. Dövlət başçımız tərəfindən qəbul edilmiş dövlət proqramlarına elmi dəstək verməkdir. Müxtəlif qurumlar, müxtəlif institutlar bu istiqamətdə öz töhfəsini verirlər. Düşünürəm ki, coğrafiya institutu da bu istiqamətdə demək, hansısa bir formada fəaliyyət göstərir. Əlbət ki, o yadınıza gəlirsə, məsələ, ən bariz, bu siz xatırladığınız müstəvidə deyirəm, proqramlardan bir dənə dövlət proqramı yoxsa onun azaldılması üçün iki dənə də proqram regionların inkişafı üçün. Yəni, bizim institutda bu sahədə işlər gedir. Bəs bu fövqəladə hallarla bağlı? Fövqəladə hallarla bağlı mən xüsusi olaraq mart ayının əvvəlində yenə də cənab prezidentin Azərbaycanın fövqəladə hallar atlasının yaradılması haqqında verdiyi sərəncamı yada salmaq istərdim. Bu məsələyə də yenə coğrafiya institutu məsul təyin olunubdur.
Rasim müəllim, sual da ola bilər ki, bu nə dərəcədə lazımlı bir atlasdır? Qısa istəyirəm cavab verim yenə də. Bax, indi gələcəkdə yəqin sizin sualınız olacaq iqlim dəyişmələri ilə qədər, amma indən deyim ki, bu fonda təbiətdə baş verən dağıdıcı hadisələrin, fəlakətlərin miqyası və tezliyi çoxalır. Təbii ki, belə olan halda texnogen fəlakətlər də meydana çıxır. Bütün bunların hamısını necə qabaqlamaq, necə idarə olunması üçün bax belə bir işin görülməsinə ehtiyac var. Yəni Azərbaycanın həm təbii şəraitinin, həm sosial, həm iqtisadi şəraitinin informasiya bazasının yaradılmasıdır. Təəssüflər olsun ki, hələ bizdə bir yeganə belə bir informasiya bazası yoxdur. Yəni ki, istənilən bir nazirlik, yaxud istənilən bir mütəxəssis lazım olan sualları almaq üçün ora müraciət edib onları oradan götürə bilər. Özü də müasir formatda, yəni artıq CDATANET, bir də ÖZDATANET formatları var, bilirsiniz Avropada. Hamı ona uyğun hazırlayır, biz də ona uyğun istəyirik bu işə eləyək. Bax, bunun vacib tərəflərindən biri. Yəni, etmək istəyirsiniz ki, institutun əsas qarşısında duran vəzifələrdən biri də o rəqəmsal xəritələrin yaradılmasıdır. Bəli, bəli, əsbəli. Çünki o rəqəmsal xəritələrin yaradılması ölkəmizdə formalaşan elektron hökumətin əsas belə deyək ki, informasiya mənbəyi ola bilər. Bəli. Çünki fəlsəfi cəhətdən də məkandan kənarı heç bir şey yoxdur. Ona görə də insanların müxtəlif fəaliyyəti məkanda baş verir. Ona görə də təhsilin coğrafiyası, elmin coğrafiyası, müxtəlif insan fəaliyyətinin demək ki, coğrafiyasına söhbət gedə bilər. Ona görə də qərarların qəbul edilməsində, sizin dediyiniz kimi şəhər salmada, təbiətin hansısa bir problemlərin həllində o rəqəmsal xəritələrin böyük əhəmiyyəti ola bilər. Çünki doğrudan da ölkədə qurulan informasiya cəmiyyəti bunu tələb eləyir. Artıq insanlar və ümumiyyətlə dövlət hakimiyyəti orqanları bir elektron hökumətin bir bazası kimi, platforması kimi, bir elektron torpaq kimi, o torpağın üzərindəki xəritə kimi həmin sistem yaradılmalıdır. Təbii ki, o sistem yaradılması bəlkə də bir institutun işi deyil, bəlkə də orada daha başqa institutların da fəaliyyət etmək dəstəyinə ehtiyac duyulur. Və anladım. Çünki bu doğrudan da artıq coğrafiya institutunun, ümumiyyətlə tək coğrafiya institutundan söhbət getmir. Coğrafiya yox, Atlas'da təkcə coğrafiya institutu deyil. Biz sadəcə olaraq rəhbəri orada bütün nazirliklər iştirak eləyirlər. Bəli, orada müxtəlif qurumlar, müxtəlif maraqlı tərəflər təbii ki, həmin o Atlas'ın formalaşmasına öz dəstəyini verməlidir. Turizmin coğrafiyasıdır, müxtəlif deyək ki, sahələr üzrə. Həm Səhiyyə Nazirliyi, həm İqtisadiyyat Nazirliyi, Nəqliyyat Nazirliyi hamı orada iştirak eləyir. Hamı orada iştirak eləyir, təbii ki. Əsas o coğrafi məkanında hər kəsin özünə marağına uyğun olan o obyektlər qeyd olunur ki, insanlar həm ölkə daxilində, həm də ki, internet vasitəsilə bundan istifadə etsinlər. Ramil Hanım, hal-hazırda dünyanı düşündürən və onun qarşısında duran əsas problemlərdən biri də bu, demək, istiləşmə məsələsidir, yəni iqlim dəyişikləri məsələsidir. Yəni ki, bu bir növü əvvəlki qayda qanuna uyğun gəlmir. Ya istiləşmə olur, ya onun əksi olur, soyuqlaşma olur. Yəni elə bilir ki, bir kataklizmlər meydana gəlibdir və dünyada da bununla bağlı çoxlu təşəbbüslər vardır. Beynəlxalq səviyyələrdə sammitlər keçirilir. Müxtəlif dövlətlər üzərinə öhdəlik götürürlər, iqtisadi öhdəliklər var. Ona görə də bu istiləşmənin özünün bir texnogen, antropogen, müxtəlif belə səbəbləri vardır ki, bununla da bağlı təbii ki, dünyanın aparıcı ölkələri toplaşırlar, G20 deyirlər, G8 deyirlər, bunlar toplaşırlar müntəzəm olaraq. Bu məsələləri müzakirə edirlər və təbii ki, dediyimiz kimi bu texnologiya əsrində bu demək, müxtəlif maşınlar, nəqliyyat vasitələri tərəfindən buraxılan qazlar və s. atmosferə böyük problemlər yaradır, həm ekoloji cəhətdən, həm də ki, iqlimə müəyyən demək, problemə yaradır. Ona görə də bununla bağlı tamaşaçılarımıza məlumat verməyinizi xahiş edirik və eyni zamanda Azərbaycanda necə təzahür edir və hökumətimiz tərəfindən hansı qərarlar qəbul edilir? Doğru qaldırırsınız məsələni. Ola bilməz ki, biz coğrafiyası ilə söhbət eləyəsiniz, bu məsələyə də toxunmayasınız. Doğrudan da o böyük yeddilik deyirlər də, bugün onların elə bir görüşü yoxdur ki, bu məsələ müzakirə olunmasına. Ona görə ki, bu sadəcə yer planetinin bir nömrəli problemidir bu. Rasim müəllim, demək bu iqlimin dəyişməsi haqqında, yəni istiləşmənin səbəbi haqqında ümumiyyətcə fikir müxtəlifliyi var. Amma belə deyək də, dövlətlərin beynəlxalq ekspertlər qrupu var. Beynəlxalq ekspertlər qrupunun bir mənalı şəkildə fikri odur ki, bəli, istiləşmə var və səbəbi də atmosferə sənayedən atılan karbon qazıdır. Amma başqa fikirlər də var ki, məsələ 4-cü dövr deyirlər geoloqlarda, bu 500 min ildə elə vaxt olub ki, atmosferdə karbon qazının miqdarı bugünkündən çox olubdur.
Amma temperatur çox olmuyordu. Onda heç sənaye də yox idi da, belə deyək də. Yəni belə etiraz fikirləri də var, amma bir fakt var. Fakt var ki, istiləşmə var. Ona görə buna qarşı bir tədbir görmək lazımdır. İndi bilirsiniz ki, 2 dərəcə qoydular axırıncı, bəzən 5 dərəcə də limit qoyanlar var. Yəni bunun içində hər bir ölkələrin öz öhdəlikləri var. Birinci başladı bu 1992-ci ildə Rio şəhərində. 21-ci əsrin gündəliyi ortaya çıxdı və orada isə şərtlərdən də bax biri buydu. Və 1997-ci ildə Kyoto-da bir daha bu məsələyə yığışdılar. Heç kim ona qol çəkmək istəmirdi. O zaman Albert Gore var idi. Vice-prezident. Sonradan da vice-prezident oldu. O gəldi hamıyı, belə deyək də, qol çəkdirdi. Getdi öz dövlətində, senat onu təsdiq eləmədi. Yəni, bunu niyə yada salıram? Ondan sonra Durban'da oldu görüş, ondan sonra Kopenhagen'də oldu. Dəfələrlə bu haqda, demək, böyük dövlətlər, bütün dövlətlər görüşürlər. Hər dəfədə bir fiyasko var, bilirsiniz mi? Ortaq bir nəticəyə gələ bilmirlər. Amma hər halda müəyyən addımlar atılıb, Paris'də bu görüş oldu. Artıq ölkələr də hamısı imza atıblar demək olar ki, nə? Düzdür, bu bir gündə olmur da. Hər öz parlamentində qoyur, imza atır, göndərir. İndi konkret Azərbaycan, siz sualınız var. Mən yadıma düşür, hələ 2000-ci ildə Helsinki-də belə bir simpozium var idi, iqlim dəyişmələri və yer kürəsinin su balansı. Mənim orada məruzəm temperatur anomaliyalarının Xəzər dənizinin səviyyəsinə təsirinə həsr olunmuşdu. Demək, orada nəticələrdən biri, arid ərazilərdə, yəni quraq ərazilərdə yağıntının miqdarı bir qədər də azalacaq, yəni buxarlanma çoxalacaqdır. Demək, rütubətli ərazilərdə əksinə isə yağıntının miqdarı bir az da çoxalır. Yəni, bu hər iki tərəfə sərf eləmir, da bilirsiniz mi? Azərbaycan ərazisinin 60%-i aridd ərazidir, yəni quraq ərazidir. Təəssüflər olsun ki, o zaman verilən proqnoz artıq Azərbaycanda özünü doğrultmağa başlayıbdır. Yəni, Azərbaycanda getdiksən, yağıntıların miqdarı azalıbdır. Düzdür, bu yay ayrı bir müstəsnalıq təşkil eləyir, amma ümumiyyətcə yağıntının miqdarı azalıbdır. Əgər yadınıza gəlirsə, keçən il, ondan əvvəlki illər fikir verirdiniz, may ayında artıq çaylarımızın suyu qupquruydu. Yəni, bu bizə bir işarədir ki, nəsə bir qabaqlayıcı tədbirlər görmək lazımdır və bu baxımdan məndə olan məlumata görə mən bildirəm ki, Azərbaycan hökumətinin bir 16-17 su anbarının tikilməsi layihəsi artıq masanın üstündədir. Yəni, bu sahədə aktiv işlər gedir. Digər tərəfdən siz deyə bilərsiniz ki, niyə elə böyük kataklizmalar, məsələn, hansı ki, indi elə Rusiyada, Amerikada baş verir, yaxud Tayvanda baş verir, niyə Azərbaycanda bu qədər bariz görünmür? Bilirsiniz mi, ən aktiv yer okeanla atmosferin qarşılıqlı təsir olan yerdir. Sahil ölkələrdə bu təsirə daha məruz qalırlar. Amma bu, materikin içinə girdiksən, daxil olduqsan, onun gücü tədricən zəifləyir. Azərbaycan da materikin dərinliyindədir də, nisbətən bizə təsiri az olur. Ancaq başqa şey var. Bəyək mən dediyim kimi ki, bir halda ki, biz dağlıq və arid ölkəyik, biz həssasıq. Yəni, kiçik dəyişmələr hiss olunur. Ona görə qabaqlı tədbirlər görmək lazımdır. Və əlavə etmək istəyirəm ki, ölkəmizdə həm də yaşıl iqtisadiyyat formalaşır. Bəli. Yəni, dövlət başçımız ölkəmizdə ekologiyaya böyük əhəmiyyət verir. Xatırlayırsınızsa, Bakıda qara şəhər deyərdilər, artıq ax şəhərə çevrilir. Yəni, artıq Azərbaycanda, Bakıda o insanların kütləvi olaraq yaşadığı o ərazilərdə fəaliyyət göstərən ənənəvi zavodlar Bakıdan köçürülür. Yəni, Bakı ətrafı müxtəlif belə yerlərdə onlar yerləşdirilir və ölkəmizdə ekoloji nəzarətin həyata keçirilməsi üçün ardıcıl işlər həyata keçirilir və xüsusən də Avro standartların, bu maşınlarla bağlı, mühərriklərlə bağlı olan standartların Azərbaycanda demək ki, o standartlara əməl olunması istiqamətində konkret addımlar atılır. Yəni, ölkəmizdə eyni zamanda demək, təmiz şəhər layihəsi həyata keçirilir. Yəni, artıq ölkəmiz o yaşıl iqtisadiyyatın formalaşması istiqamətində konkret addımlar atır, eyni zamanda beynəlxalq qurumlar qarşısında təbii ki, öhdəlik götürərək o işlərə dəstək verir. Ona görə də ölkəmizdə də o problemlərə həssaslıq nümayiş olunur və təbiidir ki, coğrafiyacı alimlər də bu istiqamətdə öz tədqiqatlarını aparırlar.
Ramiz Hanım, siz özünüz bir okeanolog, alim kimi faaliyete başlamışsınız. Siz ixtisasca fiziksiniz. Bakı Dövlət Universitetinin vaxtilə fizika fakültəsini bitirmişsiniz və sonradan coğrafiya ilə məşğul olmuşsunuz. Yəni ki, bu multidisiplinar fəaliyyətlə demək ki, siz tədqiqatlarınızı başlamışsınız və sizin tədqiqat obyektiniz eyni zamanda Xəzər dənizi olubdur və indi də gərək ki, davam eləyir. Bəli. Ona görə də Xəzər dənizinin də çoxlu problemləri vardır. Yəni orada həm iqtisadi problem var, ekoloji problem, coğrafi problem, çoxlu saymaqla qurtarmayan problemlər vardır. Bax, bu Xəzər dənizi bizim demək Azərbaycan xalqının bir sərvətidir. Yəni o biz ondan istifadə edirik və bu bizim xoşbəxtliyimizdir ki, belə bir dənizimiz vardır. Ona görə də bax tədqiqatların əsas prioritetləri Xəzər dənizi ilə bağlı nə vəziyyətdədir və nəyi tədqiq edirsiniz? Təşəkkür edirəm. Əlbəttə ki, mən doğru deyirsiniz, okeanologam və bunu təsdiq eləmək üçün də deyim ki, mən 4 okeanın 4-ündə də işləmişəm. Amma əsas tədqiqat obyektim təbii ki, Xəzər dənizidir. Xəzər dənizinin bu saat 2 vacib problemi, biz əlbəttə ki, problemlərin sayı çoxdur, xırdalasam, mən iri şəkildə deyirəm. Onlardan biri səviyyə dəyişmələri, digəri isə Xəzər dənizinin ekoloji vəziyyətinin qiymətləndirilməsidir. Biz səviyyə dəyişmələri üçün artıq tamam başqa müstəvidə tədqiqatlar aparırıq. Əvvəl məsələ nə edirdik? Onun perimetrində footstock biz deyirik, o müşahidə məntəqələri. Orada ölçmələr aparılırdı, sonra onu emal eləyirdik. Amma indi ondan etiraz eləmişik. İndi nə edirik? Mən artıq Avropalı həmkarlarımla bu sahədə işlərimiz gedir. Bildiyiniz kimi Avropa İttifaqının ESA-1, ESA-2, sonra JSON, bax belə bir peykləri var. Hansılar ki, onlar daim Xəzər dənizinin üstündən keçirlər və onların, demək olar, hamısında da 6 metr var. Yəni, hündürlük ölçənlər var. Demək, biz sınaq olaraq onların marşrutuna çıxırıq, bir neçə GPS vasitəsilə ölçmələrimizi aparırıq, bir kardik veririk, peykdəki keçir. Ondan sonra bizim gələcəkdə məqsədimiz odur ki, daha sən Xəzər dənizinin səviyyəsini tədqiq eləmək üçün dənizə getməyə bilərsən, peykdən məlumatları alıb onun səviyyəsinin dəyişməsi haqqında məlumat aldı eləyə bilərsən. Amma qaldı onun proqnozunun işlənməsi, bu biraz mürəkkəb məsələdir. O, bəyək siz, biz iqlimdən danışdıq. İqlimin bilirsiniz ki, ən böyük problemi onun proqnozunun verilməməsidir. Xəzər dənizinin səviyyəsinin dəyişməsinin səbəbi də elə iqlim dəyişmələri ilə asılıdır. Ona görə demək, bir mənalı şəkildə onun proqnozunu verilmək olmur. Amma mən inanla deyə bilərəm ki, biz 1992-ci ildə Xəzər dənizinin səviyyəsinin dəyişmə proqnozunu verirdik və dedik ki, 2006-cı ildə səviyyənin düşməsi dayanacaq və onda Rus alimləri proqnoz vermişdi ki, səviyyə 4,5 metrdə qalxacaq. Axırda, bax, bizim proqnoz doğru çıxdı, Xəzər dənizinin səviyyəsinin qalxması dayandı və hətta indi də bir qədər aşağı düşür. Amma sizə deyim, aşağı düşmək də ziyandır. Yuxarı qalxmaq da ziyandır, siz bunu hamısından yaxşı bilirsiniz. Digər bir problem ekoloji problemdir. Ekoloji problemə də yenə müxtəlif prizmadan baxmaq olar. Məsələn, adətən tədqiqatlar həmişə nə olubdur? Müxtəlif yerlərdə müşahidələr aparılıb, ölçmələr aparılıb, bir onun çirklənmə dərəcəsinin mənzərəsi yaradılıb. Bir tədbir görmək üçün biz həmin o çirklənin yayılmasının fiziki coğrafi modelini yaratmışıq. Ki, məsələ, hansı hava şəraitində, ilin hansı müddətində, çirkləndiricinin növündən, tərkibindən, miqdarından asılı olaraq yayılma arealını müəyyənləşdirmək üçün. Özür sizə deyim ki, bu model bir çox mübahisəli məsələləri həlləməyə də imkan verir. Yəni, Xəzər dənizinin tədqiqində bu saat geniş tədbiq olunan metodlardan, vasitələrdən biri də kosmik üsullardandır. Ramizan, siz qeyd etdiniz ki, coğrafiyyəçi alimlərin tədqiqat istiqamətləri bir istiqamətdə fiziki coğrafiya ilə bağlıdır, ikincisi isə insan coğrafiyası ilə bağlıdır. İnsan coğrafiyasını danışarkən demoqrafiyanı danışmamaq qeyri-mümkündür. Ona görə də eyni zamanda mən xatırlayıram, Azərbaycan Milli Elmlər Akademiyasının 70 illiyində dövlət başçımız çıxış etdi, proqram məruzəsi etdi və orada qarşımıza qoyulan vəzifələrdən biri də Azərbaycan alimlərinin bu demoqrafik tədqiqatlara demək, daha ciddi şəkildə yanaşmasını tələb etdi.
Və təbii ki, demoqrafiya belə bir məsələdir, belə bir problemdir ki, hər bir peşə sahibi, yəni hər bir tədqiqatçı öz mövqeyindən demoqrafik tədqiqatlar aparır. Yəni tarixçi onun tarix nöqteyi nəzərindən, iqtisadçı onun sosial iqtisadi nöqteyi nəzərindən, tibbi demoqrafiya və digər, yəni bütün insan fəaliyyətindən bağlı demoqrafik tədqiqatlar aparılır ki, bu ölkədə yaşayan insanların həm demək onların miqrasiyası, yer dəyişməsi, eyni zamanda onların məşğuliyyəti, onların təhsili, onların sağlamlığı və s. Yəni bunu çox geniş şəkildə qeyd etmək olar. Coğrafiya İnstitutu, coğrafiyaçı bizim alimlər demoqrafik tədqiqatlarla bağlı hansı işləri demək tədqiq edirlər. 1990-cı ildə SSR-in təzə qallapsıdır dağılan vaxtı. Azərbaycanda demək demoqrafik inkişaf getdi minimuma. Lap düşdü aşağı, bir həyəcan da yarandı. Onda ki, əgər yadınıza gəlirsə, Sovet hökumətinin dövründə ən çox demək doğum Orta Asiyada Tacikistanda idi, bir də bizdə Lənkəran Astara zonasında idi. Amma gəldi 1990 SSR-nin qallapsı, 90-ın əvvəlləri deyirəm də, birbaşa aşağı düşdü və 2000-ci ildən bir belə hiss olunan dərəcədə demoqrafik inkişaf başladı, əhalinin sayının artması. Prezident də bunun hamısını görür, bildi ki, yaxın gələcəkdə əhalinin sayı getdikcə çoxalır və artıq bunların məskunlaşması, idarə olunması, bu problemlər ortaya çıxacaq və həmin baxımdan da bəyək dediyiniz kimi onu bizə tövsiyə elədi ki, biz bu işlərlə məşğul olaq. Amma onu deyim ki, biz bu işlərlə daimi məşğul olmuşuq, bizdə əhali coğrafiyası şöbəsi vardır və bütün bunların hamısının nəticəsi kimi bu il biz Şəki şəhərində Azərbaycanda demoqrafiya və əhali məskunlaşması mövzusunda bir konferans keçiririk. Ora müxtəlif yenə istiqamətlərin, bəyək siz sadaladığınız kimi nümayəndələr dəvət olunur. Niyə orada keçiririk? Niyə orada keçiririk? Ona görə ki, o demoqrafik proseslərin bariz aspektlərini o rayonda görmək yaxşıdır. Eyni zamanda Ramiz müəllim, qonşu dövlətin Azərbaycan xalqına qarşı apardığı soyqırım və hərbi təcavüz nəticəsində Azərbaycan 1 milyon artıq qaşqın məcburi olub, ocaqları qoyub, ölkəmizin başqa yerlərini dəyişmişlər. Ona görə də Azərbaycan üçün, xüsusən də bax, bu son zamanlar Azərbaycanın qarşısında bu yaranan problemlərin fonunda Azərbaycan alimləri, xüsusən də yəqin ki, coğrafiyaçılar bu iş öz töhfəsini verməlidir. Çünki 1 milyon artıq qaşqın bu çox böyük rəqəmdir. Dövlət başçımız həmişə qaşqınlara qayğı göstəribdir. Onların sosial-iqtisadi problemin həlli istiqamətində əhəmiyyətli addımlar atıbdır. Onların yerləşdirilməsi, yeni şəhərciklərin salınması. Bu fonda güman eləyirəm ki, o əhalinin coğrafiyası problemləri əsas vəzifələr kimi biz alimlərin qarşısında dayanmalıdır və hər kəs ora öz töhfəsini verməlidir. Çünki dövlətin idarə olunması elə o əhalinin coğrafiyasından başlayır ki, biləsən ki, hansı problemlər var ki, ora korreksiya eləyəsən, onu səmərəli şəkildə demək idarə edəsən. Axı elə demoqrafiyanın müəyyən tərkib hissəsidir bu qaçqınların yaranması. Bəli. Prosesin formalaşmasında bunun xüsusi təsiri vardır. Ona görə biz ona bir yana qala bilmərik. Amma mən istəyərdim bu demoqrafiya məskunlaşma, eyni zamanda qaçqınların məskunlaşması Azərbaycanın təbii şəraiti ilə çox əlaqədardır. Məsələn, bizdə tədqiqatlar var, yüksəkliyi qurşaqlıqlarına görə əhalinin məskunlaşması. Biz onun xəritələrini düzəltmişik. Bilirsiniz ki, ən mühüm problemlərdən biri də toponimlərdir. Çünki o toponimlər özünün bir tarixi aspekti var. Azərbaycan xalqına onun belə deyək ki, aidiyyəti var. O identikliyi müəyyənləşdirə bilən əsas identifikatorlardan biridir. Həm ölkə ərazisində bu və ya digər ideoloji səbəblərdən adlar dəyişilir. Başqa ölkələrdə o Azərbaycan xalqının belə deyək ki, daima yaşadığı ərazilərdən, bayaqları qeyd etdiyim səbəblərdən yerlərini dəyişiblər. Genosid aparılıbdır. Müəyyən təzyiqlər nəticəsində xalqımız o dədə-baba torpaqlarını qoyub yerlərini dəyişiblər. Ona görə də bunun özü də müəyyən qədər düzdür. Bu problem biraz geniş problemdir, amma eyni zamanda coğrafiya ilə bağlı problemdir. Çünki söhbət toponimlə gedirsə, coğrafiya adlardır bunlar hamısı. Bunlar hər birisi özü ilə müəyyən tarix daşıyır, müəyyən onun informasiyaları var, orada kodlaşmış informasiya var. Bir adından bəzən görürsən ki, hansısa bir tarixin bir qalanlıq guşəsinə işıq saçılır. Ona görə də son zamanlar müşahidə olunan odur ki, qonşu respublikada Azərbaycanla bağlı nə qədər ərazilər,
tamamilə dəyişilibdir. Bilirsiniz ki, hətta keçən əsrin əvvəllərində Çar Rusiyası tərəfindən dərc olunmuş o hərbi topoqrafik xəritədə də Azərbaycan adlarıdır. Açırsa xəritəyə baxırsan, bütün hamısı Azərbaycan adlarıdır. Kəndləri, yerləri, bütün coğrafi adları. Amma əfsuslar olsun ki, o dövləti məqsədyönlü şəkildə dövlət siyasəti çərçivəsində həyata keçirdiyi o soyqırım nəinki insanların fiziki məhv olunmasına, nəinki onların yer dəyişməsinə, nəinki onların başqa-başqa milli mənəvi dəyərlərinə, eyni zamanda toponimləri də demək, təcavüz ediblər, o tarix adları dəyişirlər, erməniləşdirirlər. Bax, biz coğrafiyaçı alimlər, digər alimlərlə birgə hansı tövbəmizi verə bilər ki, bu prosesi bir həm qiymətləndirək, həm dünya ictimaiyyətinə çatdıraq, eyni zamanda onun qarşısında alınması istiqamətində müəyyən işlər görə bilək. Rasim müəllim, bu toponimlər bizim institutun daim tədqiqat obyekti olubdur. Əvvələ Yüzbaşovdan başlamışıq biz bunu. Təqribən 50-ci illər, keçən əsrin 50-ci illərindən. Bu, rəhmətli Budaq müəllim 2 dənə kitab yazdı. Çox kitablardır, əlbəttə ki, ondan ikisinin adını demək istəyirəm. Biri Ermənistandakı türk mənşəli adların izahlı lüğəti, biri də Gürcüstandakı türk mənşəli adların izahlı lüğəti və orada inamla göstərdi ki, və yaxud siz dediyiniz kimi, bu ərazilərin demək, həm toponimləri, həm oikonim, həm hidronim, həm oronimlər, bunların əksəriyyəti türk mənşəlidir. Bəli, bayaq siz dediyiniz kimi Ermənistanda 3 dəfə rəsmi surətdə sərəncam çıxıbdı adların dəyişdirilməsi haqqında. Amma fikirləşirəm ki, onlar biraz bu işi savadsız eləyiblər. Deyə bilərsiniz niyə? Məsələn, yaşayış yerin adı dəyişir. Azərbaycan ya türk adını eləyir, erməni adı. Amma onun yanından bir çay keçir. O çayın adı türk mənşəlidir. O qalır. Və istər istəməz orada müraciət edən adam başa düşür ki, burada dəyişiklik olubdur. Nə demək istəyirəm? Toponim tez dəyişdirmək olar. Və tez dəyişən bir anlayışdır. Yəni, bir əhali burada yaşayırdısa da, köçdü getdi, onun adı dəyişə bilər. Amma o çaydır, məsələn, hidronim deyirlər də, yaxud dərədir, dağdır, oronim deyirlər. Axı, bu daimi qalan yerlərdir, da eləmi? Min illərlə bəri onun adı nə olub, elə də qalıbdır. Bax, Ermənistan ərazisində yaşayış yerlərinin adlarının dəyişməsinə baxmayaraq, o təbii obyektlərin adları, çayların, dağların, hidronimlərin, bunların adları əvvəlki kimi qalıblar. Hansı tədbirlər görülməlidir ki, bu prosesin qarşısı alınsın və dünya ictimaiyyətinə məlumat verilməlidir ki, bu genosid, toponomik genosiddir bəzən deyirlər. Yəni, bu toponomik genosidin qarşısını necə almaq olar? Müxtəlif vasitələr var. Birinci növbədə siz məndən də yaxşı bilirsiniz ki, məsələ Google-da bu işləri görmək olar, Wikipedia-da bu işləri görmək olar. Təəssüflər olsun ki, biz o sahədə aktiv deyilik. Amma eyni zamanda, Ramiz müəllim, biz artıq müstəqil dövlətik. Yəni, artıq biz beynəlxalq ictimaiyyətin üzvüyük, BMT-nin üzvüyük. Bilirsiniz ki, BMT-nin nəzdində bu coğrafi adların özlərinin qeydiyyatı üzrə bir beynəlxalq şura da fəaliyyət göstərir. Bilirsiniz ki, müstəqil Azərbaycan dövləti artıq beynəlxalq ictimaiyyətin üzvüdür, BMT-nin üzvüdür və bütün ölkələrdə olan o toponomik vahidlərin yazılışı, transkripsiyası, səsləndirilməsi, yəni onun xarakterizə edən bütün məlumatlarla birgə, yəni coğrafi məkanda olan mövqeyi ilə birlikdə BMT-nin nəzdində coğrafi adların qeydiyyatı üzrə beynəlxalq bir komissiya fəaliyyət göstərir. Güman eləyirəm ki, bir yerdə həmin o Azərbaycana mənsub olan toponomik vahidlərin orada qeydiyyatını təşkil etməliyik ki, çünki o elə bir informasiya resursudur ki, ondan istifadə edərək başqa ölkələr, başqa səviyyədə xəritələr yaradarkən orada ora müraciət edib o adlardan istifadə edirlər. Ondan sonra demək ki, bu poçt ünvanlarında ki, hansısa A nöqtəsindən B nöqtəsinə bir poçtu göndərəndə mütləq həmin o bazadan istifadə edirlər ki, dəqiq olaraq hansı koordinatda, hansı toponomik vahid var, ondan istifadə etməklə biz ora qeydiyyatdan keçəriksə, yəni həm özümüzünkiləri, həm də ki, başqalarını, bu o deməkdir ki, biz beynəlxalq səviyyədə o toponomik vahidləri bir pasportlaşdırılmasına tövbə vermiş oluruq. Onları dəyişdirmək də sonra asan olmur. Çünki hansısa bir ölkədə bir genosid siyasət həyata keçirib, bu vədiyyat dəyişsə də, amma kökü o beynəlxalq reyestrdə olsa, yəni onun dəyişilməsi ilə bağlı, demək, müəyyən, demək, izahatlar tələb olunur ki, sən nə üçün dəyişirsən bu adları və
sizin de sözünüzün kuvveti aynı zamanda 1972 yılında UNESCO'nun özünün de bir kararı vardır ki, coğrafi adların değişilmesiyle bağlı adım atır ki, ehtiyatlı olmak lazımdır. Bu müəyyən qadağan edici orada müəyyən müddəalar vardır. Yani biz bu istiqamətdə öz fəaliyyətimizi gücləndirməliyik ki, siz qeyd etdiyiniz kimi beynəlxalq səviyyədə biz həmin o coğrafi adlarla bağlı məsələləri həll edə bilək. Fikirləşirəm ki, həm də bu bir konferans ya beynəlxalq simpozium miqyasında müzakirə olunan mağa ehtiyac olan məsələdir həm də bu. Bəli, təbiidir. Təbiidir. Ona görə də biz bu istiqamətdə, yəni müstəqil Azərbaycanın müxtəlif maraqlarını biz beynəlxalq səviyyədə demək ki, təsbit etməliyik. Hər kəsin özünün bir fəaliyyəti var. İndi müxtəlif elmi istiqamətlər var, dövlət qurumları var, ictimaiyyət var, qeyri-hökumət təşkilatları var. Biz əl-ələ verib bu istiqamətdə iş görməliyik. Sizin də qeyd etdiyiniz kimi Google Map-də də görürsən ki, Azərbaycan xəritəsində, Azərbaycan toponimlərinə qarşı çox böyük yanlışlıqlar baş verir. İndi bilərəkdən, bilməyərəkdən, təbiidir ki, Azərbaycan xalqına qarşı informasiya müharibəsi aparılır. Elə o da bir istiqamətdə olan bir informasiya müharibəsidir. Yəni, ya xəritəni dəyişirlər, ya Dağlıq Qarabağ Ermənistan ərazisi göstərirlər. Biz əlbəttə ki, mübariz olmalıyıq, hələlə verməliyik. Yeri gəlmişkən, dövlət başçısının da əsas çağırışlarından biri də informasiya müharibəsində artıq, belə deyək ki, gözləmə mövqeyində dayanmalı deyilik, hücum mövqeyində olmalıyıq, biz fəal olmalıyıq. Çünki informasiya müharibəsi həm də alimlərin qarşısına vəzifə qoyur. İndi qanlı müharibədə bizim belə Azərbaycan əskəri torpağımızı qoruyur. Amma o intellektual istiqamətdə təbii ki, Azərbaycan alimləri özlərinin şərəfli borcunu həyata keçirməlidir. Və bir qədər də Ramiz müəllim, ölkəmizdə biliklər cəmiyyətinin formalaşması ilə bağlı məsələlərə toxunmaq istəyirəm. Ölkəmizin bu günləri iqtisadiyyatının xarakteri dəyişir. Çünki ölkəmiz yüksək sürətlə inkişaf eləyir, dinamik inkişaf eləyir. Biliklər cəmiyyəti, biliklər iqtisadiyyatı təbiidir ki, coğrafiya alimlərinin qarşısında da müəyyən vəzifələr qoyur. Çünki biliklər cəmiyyətinə qədər informasiya cəmiyyəti, internetin coğrafiyası, telefonların coğrafiyası, kompüterləşmənin coğrafiyası, o bilik fabriklərini meydana çıxan demək müəssisələrinin coğrafiyası əl-ələ verib biliklər iqtisadiyyatının həm coğrafiyasını, həm də o digər aspektlərini tədqiq eləməliyik. Sizin fəaliyyətiniz bu istiqamətdə necə qurulur? Bu istiqamətdə biz o bəyəksiz insan coğrafiyası xatırlatdınız. Yəni, bax, bu biliklər cəmiyyətini insan coğrafiyasından biz ayıra bilmərik, təbii ki. Ona görə, məsələ, tədqiq olunan sahələrdən biri bizdə tibbi coğrafiyadır, mən deyərdim. Kinin, məsələ, xəstəliklərin yayılması. O da bilikdir, o da bilikdir, bəli, o da iqtisadiyyatın bir bəli istiqamətidir. Biraz bəlkə qeyri-adi görünür, cinayətin coğrafiyası. Təbii. Ona görə ki, informasiya olmasa, bunun idarəsi olunması mümkün deyil. Siz qeyd etdiniz çıxışlarınızda ki, coğrafiya elmi çox qədim bir elmdir. Bu bir növü, belə deyək ki, həm də ki, gəzmək tələb eləyən elmdir. Yəni ki, gərək gəzəsən, görəsən, qeyd eləyəsən, təbiəti dərk eləyəsən, ətrafı demək ki, öyrənəsən. Ona görə də vaxtı ilə səyyahlar var idi, gəzirdilər, torpağı müxtəlif ilə iqlim şəraitini öyrənirdilər. Ölkələri öyrənirdilər, dənizləri, okeanları öyrənirdilər, yeni qitələr tapırdılar, yeni dənizlər tapırdılar. Artıq informasiya texnologiyası, digər texnologiya inkişaf eləyibdir. İnformasiya toplamaq çox asanlaşıbdır. Yəni, vaxtilə qeyd etdiyimiz kimi insanlar bunu çox çətinliklə bu informasiyanı toplayıb, dünyanın real mənzərəsini ortaya qoya bilirdilər. Bəzən də heç mümkün olmurdu, çünki o qədər informasiyanı, o qədər demək resursu ora yönəltmək qeyri-mümkün idi. Amma son zamanlar artıq coğrafiya, kosmik coğrafiya çevrilibdir. Ölkəmizdə də kosmik sənayə əsası qoyulubdur. Yer ətrafı orbitdə Azərbaycana mənsub olan bir neçə peyklər orada demək fəaliyyət göstərir. Ona görə də coğrafiyaçı alimlərin də qarşısında kosmik coğrafiyanın Azərbaycanda formalaşması ilə bağlı təbiidir ki, yeni aktual vəzifələr dayanır. Bununla bağlı münasibətiniz? Demək, lab siz başladığınızı mən də bir də xatırladım. Deyir, tarix nə vaxt, niyə sualına cavab verirsə, coğrafiya harada? Niyə sualına cavab verir? Qaldı, o yeni, artıq bu yeni tədqiqat vasitələrdir. Özləm, mən fikirləşirəm ki, elə bu yerin süni peykləri birinci növbədə coğrafiyaçıların, belə deyərlər, köməyinə gəldi. Biz əvvəl apardığımız tədqiqatlar belə bir anlam var. Real zaman miqyasında olmurdu.
Yəni belə deyək, burada ölçürdük, maşınla gedib 5 saatdan sonra başqa yerdə ölçmə aparanda bu proses dəyişir də real zamanda. Amma indi yerin süni peki ani olaraq böyük əhatəni ərazinə əhatə eləyir, informasiya verə bilir. Və konkret öz tədqiqatımızın bir haqqında məlumat verim sizə. Demək 1980-90 10 ildən bir Azərbaycanın ərazisinin 35 min kvadrat kilometri üçün biz yerin süni peklərini imagiləri deyilir, hətta biz ona təsvirləri emal elədik. Nə məqsədlə? Səhralaşma prosesini öyrənmək məqsədi ilə. Alındı ki, Azərbaycanda səhralaşmanın özdə bilinkini ətraf mühitin bir nömrəli problemi də ona görə ki, piramidanın başında səhralaşma durur. Yəni, axırda odur, özdə səhralaşma təkcə ekologiya deyil, o həm də sosial məsələdir, həm də azlıq məsələsidir, qaçqın məsələsidir və belələri də var. Məlum oldu ki, Azərbaycanda artmır səhralaşmanın arealı çox cüzar. Nə yaxşı? Amma fikir verdik nəyə? Təsnifat var. Zəif, mülayim, güclü, şiddətli. Nə olubdur? Zəif kesib mülayimə, həmin ərazi daxilində. Mülayim kesib güclüyə, güclü kesib çox güclüyə. Və Azərbaycanda məsələ Cənub-Şərqi Milmuğan o tərəfdə biz klassik səhərə mənzərələri aydınlaşdırdıq. Yəni, bu dəhşətli mənzərədir də, bilirsiniz, Qaraqumun mənzərəsini biz orada gördük. Yəni, bax, bu kosmik təsvirlərin əsasında biz böyük ərazini qısa müddətdə imal edə bildik. Maraqlı müsahibəyə görə minnətdarıq sizə. Azərbaycan coğrafiya çalımlarının qarşısında mühüm vəzifələr dayanır və güman edirəm ki, bu vəzifələri siz şərəflə həyata keçirəcəksiniz. Sizə uğurlar diləyirik. Hörmətli tamaşaçılar, bununla da verilişimiz başa çatır. Xatırladıram ki, qonağımız Azərbaycan Milli Elmlər Akademiyası Coğrafiya İnstitutunun direktoru akademik Ramiz Məmmədov idi. Sağ olun, gələn görüşlərə dək.